İranın Azərbaycanda qurduğu çətədə də olardı. Siz elə bir Azərbaycanda Molla Cillidində olan adamlar var ha. Nə bilim, Həzrət Əli İnqilabı, Hüseyin Məktəbi, nə bilim nə. Siz elə bir onların beyin mərkəzi, əsl beyin mərkəzi İrandadır. İranda ikinci beyin mərkəzi var ki, oradan idarə edirlər. Əsl beyin mərkəzi hardadır? London və Batı dünyasında. Şürəsəl gücün oyuncaqları damısı. Azərbaycanda olan dinçiliyin din aidiyyəti varmı? Azərbaycanda olan şiəçiliyin şiəliyə aidiyyəti varmı? Azərbaycanda olan sünniçiliyin sünniliyə aidiyyəti varmı? Biri Səudiyyə Ərəbistanla Londona bağlıdır, biri də Tehran üzərindən Londona bağlıdır. Hər ikisini eyni mərkəzdən idarə edirlər. 1000 ildir bu sistemi qurublar. Bugün Türkiyənin simasında bağımsız bir güc ortaya çıxır, onu vururlar. Azərbaycan mətbuatında Tayyip Erdoğan'ı vuranların hamısı küresel mafiyanın Azərbaycandakı kulalarıdır. Və bu çətənin 5-10 manata qulluq edən mirzələridir. Azərbaycanda jurnalist tanıyıram, siz də televizyonunuza dəvət edirsiniz. İranın teokratik rejiminə qarşı kəskin nifrətindən çıxış eləyir, İsrail dəstəkləyir. Və eyni zamanda Şah İsmail Xətainin böyük müdafiəçisi olur. Talihi deyirsiniz mi? Bu adını çox kötü. Niyə elə danışırsınız? Tək deyil də, yəni ki, bunlar tək deyil. Fərqləşdirsən, mən böyük mahiyyətlərindən danışıram bunu. İndi sual verirəm. Vilayəti fəqihliyin müəllifi kimdir dünyada? İslam dünyasında? Şah İsmail. Sən necə Şah İsmail vilayət fəqih illüstri müəllifini böyük savuncusuna çevrilirsən və İranı da vilayəti fəqih institutu olan bir dövlət yönetim kimi vurursan, necə olur? Məntiq yoxdur orada da. Ortada artıq aldıqları siqnal var. Robot taşı bu adamlar. Məntiqlərini də itiriflər. Ümumiyyətlə, son tarixi şəxsiyyətlər niyə gündəmə gəlir? Dünən Sərdar Cəlalıoğlu tutaq ki, qaçaq nəbini, Həcəri qurdalayır, çıxardır ortalığa. Bu tərəfdən Şah İsmail mövzusu çox, hələ də müzakirə olunur, hələ də. Sən bir şey, Şah İsmail mövzusu son illər ilk dəfə Ərdəbildə gündəmə gəldi. O Ərdəbilin Azərbaycan Cumhuriyyətinə aidiyyəti var idi mi? Amalı böyük bir tədbir keçirdi Şah İsmail Xətai ilə bağlı. Orada da Azərbaycandan nədir bu hədyan söyləyənlər, məddahlar. Məddah onların artistlərinə deyirlər də, bilirsiniz. Bu Bora Digahı kimi və onun dostları, qardaşları, qohumları, dostları oradaydı. Onlar orada Şah İsmaili gündəmə gətirib, nəticədə kimi vurdular? Sultan Səlim. O zaman Osmanlı bugünkü Türkiyə hədəf göstərdilər. O başlarlar Türkiyəni hədəf almağa. Yəni prinsipcə indi Şah İsmail mövzusunun müzakirəsində yenə də gəlib söhbət Türkiyə məsələsindən çıxır. İndi bax, Ərdəbil hara, Bakı hara. Aydındır. Necə olur ki, eyni mövzu İranın siyasi rejimi ayrı, tamamilə ayrı bir siyasi coğrafiyada, eyni mahiyyətdə həm orada baş verir, həm burada. Çünki bunu təşkil edən, İranda da təşkil edən, Bakıda da təşkil edən eyni mərkəzdir. Yəni məqsəd həm də Azərbaycanla Türkiyə münasibətlərini pisləşdirməkdir. Şah İsmaili sevənlərə bir baxın. Mən gördüm Şah İsmaili sevənlər, ancaq Sultan Səlimi pisləyir. Gördünüz. Şah İsmaili olan sevgini yüksəyə qaldırıb, nəticədə Sultan Səlimi hədəfə gətirmək, sonra Osmanlı, Azərbaycan, Türkiyə-Azərbaycan məsələsini gündəmə gətirib qarşı durumu yaratmaq. Gördünüz? Ola bilər, ola bilər. Təşkil ola bilər, yox, mən bunun... Bir mənalı deyirsiniz ki, belədir. Xanım, mən Azərbaycanda Şah Xətai Sultan Səlim simpoziumunu gerçəkləşdirən adamam. 2014-cü ildir. Orada Türkiyədən, Azərbaycandan, Türk dünyasından 45 dənə alim dəvət olunmuşdu. Mən Şah İsmail və Sultan Səlim kavqasını gündəmə gətirənlər arxasında kimlər durur? Onun nəzəri və elmi, eyni zamanda sosioloji tərəflərini araşdıran adam. Azərbaycanda ən böyük Fəthullah Gülənin əleyhinə olanlar, Şah İsmailin əleyhinə olanlar ilk dövrdə Türkiyədən gələn Fəthullah Gülənin çətəsi idi. İlk dəfə onlar başladı örgütlənməyə. Bugünkü Fəthullah Gülənin əleyhinə çox kim danışır? Fazil Mustafa.
Fazıl Mustafa Dini Komitənin sədridir də parlamentdə. Dini Komitənin sədri barışdırıcı, birləşdirici olmalı, düzdürmü din adına? Doğru. Amma bu məhzəbçilik eləyir. Onun İrana qarşı mübarizəsi bütöv Azərbaycan anlayışı üzərində qurulmuyor. Məhzəbçilik üzərində qurulur. Dini Komitənin sədrinə necə bunu gətiriblər? Kim gətirib? Və necə olur ki, buna güllə atdırılıb? Təbii ki, onu vuran dindarlardır. Yəni o adda təşkilatlandırılmış adamlardır. Amma düymə hardan basılıb? Amiliyə hardan düymə basılıbsa, Şah Xətai məsələsini gündəmə gətir. O adamlar da düyməni basırıb onu vurdurmaq istəyiblər. Öldürmək yox ha. Azərbaycan belə bir təhlükəli və qarama-qarşı bir dönəmdən keçir. Bugün ayrı-ayrı cəbhələrin yanında yer alan adamlar bu millətin düşmənləridir. Şah İsmail Xətaini, mən bilirsin, mənim soyadımda İsmail var. Bizim soyda 3 dənə İsmail var. 2 dənə şah verdi. Biz əslində qalanda qızılbaşıq. Şah İsmailin Azərbaycan tarixində, Türk tarixində nə qədər böyük rol aldığını və böyük rolu olduğunu mən bugün hər kəsin qarşısını etiraf edirəm ki, Azərbaycan tarixinin ən parlaq 3-4 şəxsiyyətindən biridir. Dövlətçilik tarixindən danışıram ha. Amma Şah İsmail Xətainin adımla Sultan Səlimə qarşı çıxmaq, Şah İsmailin Xətainin özünə qarşı çıxmaq deməkdir. Şah İsmail adından Sultan Səlim kavqasını gətirib Çaldıran savaşı üzərindən siyasət yürütməyə meyilli olan güclər Çaldıran savaşında maraqlı olan Batı dünyasının tam kuklalarıdır. Tarixdə Toxtamışla Əmir Teymur arasında savaş olub, düzdür? O heç görmürsünüz, Qazaxıstanla Özbəkistan arasında savaşa çevrilir. Tarixdə sultanlar öz övladlarının başını kəsib də dövləti qorumaq üçün. Doğrudur ya yox? Boğub öldürüblər də. Heç o ailə içində və siyasi hakimiyyət anlamında düşmənçilik kimi təbliğ olunub, yox. Dövlətin qorunması amil seçilib, doğrudur, əsas götürülüb. Hətta sultanlar öz övladlarının başını kəsəndə böyük yanlışlığa yol veriblər. Amma bütün bunlara baxmayaraq tarix onların haqlı olduğunu təsdiq edib. Çünki dövlət qorunub. Oğla keçsə qorunmayacaqdım. Oğla keçsəydi qorunmayacaqdım. Bəlkə hakimiyyət nə? O anda o təhlükəli idi. Orada tam onlar bilmirdi ki, nə qədər haqlıdırlar. Təbii ki, o övladı öldürmək asan məsələ deyil. Amma dövləti qorumaq namını övladının boğub öldürübsə, bu dövləti əsas götürüb də. Övladını öldürməyini biz haqq qazandırmırıq, ha? Yox, təbii. Söhbət burada gör nə qədər ziddətli məqamları var ki, orada biz ciddi bir düşmənçilik yarada bilərik, ondan danışıram. Deyirəm, sarayın içərisində öz övladının başa kəsən adamları biz bugün ittiham etmirik, düşmən saymırıq. Amma iki böyük Türk imperatoru üzrə gəlib, tarixdə 1500-cü ildən bu yana götürülə belə Səlcuqlardan bu yana. Azərbaycan ərazisində də dövlətlər qurulub, bugünkü İraq, Suriya, Anadolu ərazilərində də Türk dövlətlər qurulub. Böyük imperiyalar olub, doğru mu? Tək bu dövrdə yan-yana olasan, iki nəhəng imperiya, bu qədər güclü olasan, tarixdə bircə dəfə savaş olub aralarında. Bu qeyri-mümkündür. Avropa dövlətləri arasında olan savaş hansı dövlətlər arasında olub? Xalqlar arasında, heç birinin arasında olub. Bugün onlar niyə qaldırmırlar? Tək Türk-Azərbaycan yaxınlaşan kimi Sultan Səlim Şah İsmail məsələsini gündəmə gətirirlər. Toplum dəstəslıq yaradıb dövlətlərimizi və millətimizi üz-üzə gətirmək istəyirlər. Bu ciddi bir məsələdir. Ona görə deyirəm ki, Ləman xanım, hər Şah İsmailçi Şah İsmaili sevən sayıla bilməz. Şah İsmailçi deyib Şah İsmailə xəyanət eləyənlər Şah İsmailin əleyhinə çıxaraq
Şah İsmail'i tərifləyib onun üzərindən prim yapmaq istəyən adamlara şans verənlər də eyni mərkəzlidir və kukuladılar. Aydındır və Biz bunlardan danışırıq. Sərdar Cəlaloğlu da bax indi tarixi mövzuya müraciət edib, yeri gəlmişən əziz tamaşaçılar, Mən Sərdar Cəlaloğlu Həcərin qohumları məhkəməyə verir, var onların nə kötükçələri filanları. Çünki Sərdar Cəlaloğlu nə bilim yenə qaçaq Nəbdən, Həcərdən danışıb, 7 dəfə ərə getdiyini deyib və çox ciddi şəkildə müzakirəyə daşınıb. Biz indi tarixdir. Harada yazılıb ki, o 7 dəfə ərə gedib? Ona görə yəqin məhkəməyə verirlər və mən baxdım ki, çox belə nüfuzlu qələm adamlar da Sərdar Cəlaloğlu ittiham elədilər, tənqid elədilər. Azərbaycanda toplumun içərisində ziddiyyət yaradacaq proseslərin iştirakçısına çevrilməyi doğru saymıram. Açıq deyək ki, Sərdar bəy Babəkin əleyhinə çıxır, deyir Kürddür. Ondan sonra biri çıxır, deyir Nizami Kürddür. O biri çıxır, deyir Ermənidir. Bu birisi deyir Farsdır. Bu da Azərbaycan tarixini, Azərbaycan xalqının artıq etimad etdiyi böyük şəxsiyyətlər var da. Hər kəs bilir ki, Koroğlu milli qəhrəman deyil. Amma Koroğlu xalq qəhrəmanıdır. Əzilən bir sinifin lideridir da. Deyək ki, əzilən bir xalqın bir dənə simvolik liderdir ki, padşahlara qarşı necə mücadilə aparıb, xalqın maraqlarını qorumaq istəyib. Təzdən götürüb onu aşağılamağın nə mənası var? Təbii ki, milli qəhrəman deyil. Milli qəhrəman olsa, dövlət də onundur, millət, xalq da onundur da, bir-birinə qarşı qoymaz, çalışar, ortaqlıq yaratsın. Bu məsələlərdə Koroğlu olmuyub, Koroğlu nə bilim nədir, heç yeri, məsələ aydınlığı var. Tarixdə çox dastanlar və tarix şəxsiyyətləri var, ayrı-ayrı millətləri, onlara müzakirə eləmirlər ki. Tarixdə Məmməd Əmin Rəssadənin səhvi olmuyub. Biz o səhvini böyüdü, Məmməd Əmin Rəssadəni məhv eləməliyik. Tarixdə elə bir şəxsiyyət varmı ki, onun səhvi olmasın? Ümumiyyətlə elə bir şəxsiyyət varmı ki, səhvi olmasın? Allahdan başqa hər kəsin səhvi var. Səhvi var, yanlış. Özə böyük adamların daha çox böyük səhvləri var. Böyük adamların da böyük səhvlərini biz böyüdüb, onu sıfırlamaq istəsək, tarixdə kim qalar? Heç kim. Buna görə bu tarixi şəxsiyyətlər üzərindən o təftiş eləmək, tarix şəxsiyyətləri üzrə qoymaq böyük xəyanətdir. Məmməd Əmin Rəsulzadə böyük şəxsiyyətdir, yoxsa Elçi bəy deməyin özü bu Azərbaycana xəyanətdir. Məmməd Əmin Rəsulzadə də böyük şəxsiyyətdir, Elçi bəy də, doğrudurmu? Amma onları müqayisə eləmək xəyanətdir. Tarixi şəxsiyyətləri üzrə qoymazlar. Tarixi şəxsiyyətlərin yanlışlıqlarını böyütməzlər. Əksinə, yaxşı nə varsa hamısını tarixi şəxsiyyətlərin üzərinə qoyarlar ki, tarixi şəxsiyyətlər üzərindən millət qazana bilsin. Tarixdə elə 1818-ci ildə də elə sözləri var ki, Məmməd Əmin Rəsulzadənin sözü deyil. Amma bugün Məmməd Əmin adından daha çox populyarlaşdığına görə biz onu Məmməd Əmin adından sevə-sevə deyirik. Türk adından özünü demədi, amma millətin xeyrinə olan bugün çox sayılı fikirlər var. Biz onu demirik ki, Atatürk deməyib. Əksinə deyir, bəli, Atatürk deyib. Niyə? O fikir millətin xeyrinədir. O söz Atatürk adından daha çox ictimai xarakter daşıdığına görə, qazandığına görə biz Atatürk'ün adına sevə-sevə istifadə edə bilirik. Onun kimi Peyğəmbərimizin dönəmini də, ola bilsin ki, hansısa bir, təbii ki, var belə bir tarixdə araşdırsalar, hərəkətləri olub ki, onu Peyğəmbərimizin yanında əsabələrindən, yaxınlarından biri onu həyata keçirib, amma biz onu Peyğəmbərimizin adına bağlayırıq. Mən Quran-ı Kərimlə danışmıram, o dövrün tarixi hadisələrindən danışıram. Bax, bu məsələlərdə biz tarixi şəxsiyyətləri önəm verməyə bacarmalıyıq. Yoxsa tarixi şəxsiyyətləri inkar, təhqir və eyni zamanda ona qarşı da başqa bir fikirlərin yaranmasını doğurub, toplumda ziddiyyət yaradıb, qarşı durmalarla meyilləndirmək özü böyük yanlışlıqdır. Azərbaycanda PKK yanlılar və PKK'nın əskərləri var, düzdürmü? Mən dəvələrlə demişəm. O adamlar PKK'nı vuranda səslərini çıxara bilmirlər. Amma sən Kürt xalqı haqqında danışarsansa, PKK sənin üstünə Kürt xalqı adından gələr. Sən bir cinayətkarı hansısa bölgənin adından vurarsansa, o bölgəni o da qaldırar, deyər ki, bizim bölgəni niyə vurursunuz? Cinayətkar öz adından vurulmalıdır. Qərbi Azərbaycanda yüzlərlə, minlərlə cinayətkar var.
İndi onlardan birini vuraq, o da desin ki, Qərb Azərbaycanlıları vururlar. Vabil Məhrəmov haqqında mən danışıram da. Onun haqqı var çevrəsindən desin, Cahandar mənim haqqımda niyə danışır? Və hansısa Qərb Azərbaycanlıların əleyhinədir Cahandar deyə bilərmi? Çünki Vabil Məhrəmov Qərb Azərbaycan davasında mənim yanımda 300 il geridədir. Ki, haqq məsələsi də ortada var da. Bugün İranla bağlı olan savaşda mən mövcud İranın İsrail və ABD-yə dirənişin tərəfindəyəm. Amma məni İrancı kimi təbliğ eləmək mümkünsüzdür. Amma hər adam bunu edə bilməz. Gələk dediyin sözü kim deyirsə, onu haqq edib danışa bilsin. Eyni zamanda mən bugünkü İran yönetimini ABD və İsrail savaşında müdafiə edirəmsə, bu hələ İranda Türk millətinə qarşı qəz siyasətin içərisində olan faşist güclərin müdafiəsi deyil. Onlarla mənim gələcək savaşıma yeni bir meydanın açılması deməkdir. Mən o meydanı açıram ki, savaşda özüm çıxım meydana. Yanımda nə İsrail dursun, nə də Amerika. Mən haqq hesabı özüm çürüdə bilim. Mən onlara deyim ki, sənin arxanda İsrail idi, sənin arxanda Amerika idi, üstümə gəlirdin. Cinayətkar qruplaşma. Mən o meydanı hazırlayıram ki, onlarla savaşım. Və eyni zamanda onları o dövrə hazırlayıram ki, o dövrdə onlar yox olacaq. Onu içəridəki dərin güclər o dövrə qədər sıfırlayacaq. Biz ona doğru gedirik. Böyük bir milli savaşın içərisindəyik. Ona görə Azərbaycanda və dünyada məsələləri müzakirə eləyəndə 100 dənə problemdənsə, o 100 dənə problemi yaradan daha böyük bir problem üstünə getməliyik ki, onu məhv edək ki, o 100 problem çözülsün.